sizə gətirəcəyik. İdmandan da ola bilər, inkişafdan da ola bilər. Müxtəlif sayalı nisimaları, əziz dostlar. Mən buradan bir tərəf. Bizə gəlir. Təşəkkürlər, Mubahara. İdmanda 100-də fəhəm YouTube kanalımız var. Kanalımıza abunə ola bilərsiniz və işlərimizi oradan izləyə bilərsiniz. İdmanda Instagram səhifəsi. Elnur gedir. Ya. 596-7104 şəhər telefonu aktivdir. Radar yar şəhərli saniyəsində ahirətən istifadə eləmirsiniz. 3 saniyədən geç cavab vermişsiniz. Bir sözü yalnız bir dəfə deyirsiniz. Və günün qalibi olub radar yarışında siz qalib olsanız, Nolbahara kuponu qazanacaqsınız. Bu qədər asan və sadə. İşlər necə gedir? Və günün sualı, əziz dostlar. Nə oldu? Səsim niyə getdi mənim? Bu sənin. Aha, mənim. Elə elə deməyəcəksiniz. Bu mənimlə qarışdırma xahiş edirəm. Düzəlmişəm. Günün sualı. Bəli, günün sualı. Maraqlı sual hazırlamağa çalışmışıq. Bəli, günün sualı bundan ibarətdir ki, əgər əlimizdə belə bir imkan olsa, təbii ki, bu mümkünsüzdür, amma hər halda danışırıq da. Təbii ki, əgər belə bir şans verilsə, həyata. Həyata hansı? Tanınmış. Tanınmış, məşhur. Böyük. Böyük şəxsiyyət. Şəxsiyyəti. Hə, geri qaytararız. Geri qaytararız, bəli. Kim istəyərdiniz? Kimin? Ola bilər, bu böyük müğənni də ola bilər, tarixçi də ola bilər. Alim də ola bilər. Siyasətçi də ola bilər. Siyasətçi də ola bilər. Aktyor da ola bilər. Rəssamçı da, tamam. İdmançı da ola bilər. Ola bilər. Əlinizdə belə bir imkan olsaydı, hansı tanınmış şəxsi, böyük insanı, şəxsiyyəti həyata geri qaytarardınız. Kimi, əziz dostlar? Günün sualı budur. 596-7104 şəhər, İdmanın Instagram, 051-542-8107 WhatsApp-a da yaza bilərsiniz, elə sualımızla bağlı. Amma əsasən 596-7104-də zənglərinizi qəbul edəcəyik. Harada tıxac var, əziz dostlar? Tıxac harada var? Məkandan asılı olmayırıq da, biz dedim, yəni hər bir şəxsə salam olsun. Bəli, hər kəs salamlayırıq. Mən inanmıram ki, bu dəqiqə... Daha doğrusu, çox yerdə bu dəqiqə tıxac var. Bəli, illahda Gülsün qayıt yolu, 20 yanvar tərəf. Xüsusən də, bəli, ekologiya şəhərin, şəhərin girəcəyi və çıxacağı, yəni hal-hazırda tıxacla doludur. Hər kəsə uğurlu yol. Bəli. Biraz səbirli olmaq lazımdır, dostlar. 100%. Səbirli, inşallah, tələsmədən, hər hansı bir qəza törətmədən sağ-salamat ünvan başına gedib çatmaq lazımdır. El Clasico-nun vaxtı bəlli oldu. Martın 1-i axşam saat 22-də Santiago Bernabeu stadionunda Real və Barcelona üstə girəcək. Mən əgər ki, elə maç çempionluq yolunda böyük bir təsiri göstərəcək. İndi 3 xal Real öndə. 3 xal Real öndədir, amma mən inanmıram Real bu üstünlüyü əldən verir. Barsa məqlub olmaz həmin oyunda. Xüsusən də, yox, mən iddiaya girmək istəmirəm. Yox, ümumiyyətlə deyirəm. Barcelona'nın qalibiyyətini heç görmürəm o oyunda. Mən də Real məqlubiyyətini, Barcelona məqlubiyyətini görmürəm. Heç mən Realın məqlubiyyəti bir tərəfə, heç bərabərliyini də düşünmürəm. 90% seçici, 10% Barsan qələbəsi. Yaxşı, bu sənin düşüncən idi. Sən hətta No Camp'da da demişdin ki, bərabərlik belə olmayacaq. Və Atletico'da da itki var, City'də də itki var. Düzdür, indi deyəcəksən ki, sizin bəxtiniz gətirdi. City'nin çox pis vaxtına düşmüşsünüz. Bilməm, Çempionlar Liqasında necə oynayacaqlar? Onsuz da çempionat əldən gedib 19 xaldı. Amma yenə də. Ümumiyyətlə, bu il, Anar, sən hələ efirdən öncə də biz danışırdıq. Real, Liverpool... Nəsə hiss olunur Realda? Nəsə yox, nəsə hiss olunur deyil. Yəni, Real danışmaq lazımdır. Sən mi ol, biraz zəhmət olsa. Mən sənə demişdim ki, mövsümün, ikinci mövsümü gözləmək, ikinci yarını gözləmək lazımdır ki, Realın dirilişi belə deyək, o yanışı. Bunu da xüsusən də burada Zidanın, Zidan faktoru önəmlidir. Qaldı Barcelona Setienlə nəyəcək? Hələ ki, məşqi təzədir. Düzdür, kubok oyunda 5-0'lıq qalibiyyəti var idi. Sonra da 1-0, 2-0'lıq qələbə var Levante üzərində. 2-1. 2-1 mi? Bəli, 2-1. Son dəqiqələrdə gəlmişdi, 2-1. Bəli, 2-1 qalibiyyət var. Zəngimiz də var. Günün sualı da var və günün sualı əlbizə bir imkan olsa hansı tanınmış şəxsi həyata geri qaytarardınız. Söhbət vəfat etmiş şəxslərdən gedir. Dünəndə Rəşad Qasımovdan iddiaya girmişəm. O dedi ki, neftçi, mən dedim Qarabağ qalib gələcək. Görəcək, fevralın 8-i axşam 8-də. Alo. Alo, axşamınız xeyir. Kimlə danışırıq? Axşamınız xeyir. Emilidir. Ay, Emili. Bəli, bəli. Əlində belə bir imkan olsa hansı tanınmış şəxsi, böyük şəxsi, müxtəlif sayının simalarından ola bilər.
Kimi geri qaytarardın həyata? Kimi istəyərdin? Qayıtsın. Hə. Zəhmətə gedənlərdən də. Gör, bəli. Tanınan, ölkə səviyyəsində məşhur insan, bu müğənni də ola bilər, aktyor da ola bilər, incisənət adam da ola bilər, dövlət xadimi də ola bilər və sər vələr. Nə deyim? Ancaq öz ölkəmizdə? Fərqi yox. Öz ölkəmiz daha maraqlı olar. Öz ölkəmiz daha maraqlı olar. Yaxşı. Türklərin Kemal Sunalı, Şaban var. Şaban, Ali Kemal Sunal. Bəli. Onun maraqlı fikri idi. Ay Emili, başlayaq. 596-71-04-də siz Emilidən sonra zəng eləyə bilərsiniz və deyin görək, radar yaşlaşdıraqla bərabər əlinizə belə bir imkan olsa, hansı tanınmış şəxsi həyata geri qaytarardınız? Başlayaq. Emili. Buyurun. Hansı şəxs istəyirdin qaytmağın? Elgiz Əkbər. Elgiz Əkbər! Elgiz Əkbər sağ ol, əziz qardaşım. Biz vəfat etmişlərdən danışırıq. Bilmirəm. Bilmirsiniz. Ay, Emili. Haradasan, Emili? Şəhərdə. Ha, tərəfdə, ay, qardaş. Gənclikdə. Həmişə gənclikdə nə oldu? Sən orada tez-tez qeyb gəlsən. Hə? Hərifə görə. Nəyə görə? Hərifə görə. Hərifə görə. Emili, qış yeməklərindən, xəmir yeməklərindən nə isə bilirsən? Fincan. Ay, Emili. Harada yemsən axırıncı dəfə? Lirikdə. Lirikdə. Biz yaxşı başlamadıq, əsdə qalsın. Biz başladı, bəli. Hə. Biz də başqa mövzular qatdıq. Emili, bəxtin gətirdi. Təşəkkürlər. Efirin sonuna qədər dinləyək. 596-7504-də aktivdir xanımlar və cənablar. Hansı tanınmış şəxsi həyata geri qaytarardınız, əlinizə bir imkan olsaydı? 596-7104, daha diqqətli, daha cək, daha strategiyalı olmaq lazım. Zəngimiz də var. Alo. Alo. Salam. Salam. Kimlə danışırıq? Xanım, ucadan danışaq. Gülaydı, narahat eləmirsiniz. Niyə narahat eləyirsiniz ki? Ay, Gülay, əlində bir imkan olsaydı, hansı tanınmış şəxsi həyata geri qaytarardın? Təəssüf ki, əlimdə elə şanslar olub da, amma yəni... Amma qaytarmamsan. Qaytara bilməmişəm. Yox, Gülay, olub, olmayıb, o artıq. Yox. Aktyorumuz, aktyorumu Telman Ağız Gözəlim. Hə, Telman Ağız Gözəlim, həyata geri qaytarmaq istəyərdiniz. İstəyərdim, bəli. Yəni, bizim gənc istedadlı müğənnimiz Rəcəb Musayev rəhmətli yaxda qəzada keçindi. Hə, gitarist oğlan. Bəli, onu həyata qaytara bilməkdir. Bir nəfəri seç. Telman yoxsa Rəcəb? Hüseyin Dəryan. Heç birini seçmədi, fikir verdi. Hüseyin Dəryanı seçdi. Yaxşı, Allah hər birinə rəhmət eləsin. Çox dəyərli insanları itirmiş yəsinə qalsa. Və vacib bir məsələ toxunun. Biz sadəcə show, biznes, mədəniyyət sahəsində söyləmirik bu sualı. Müxtəlif sayın, dövlət xadimləri olsun, alimlər olsun. Məsələn, mən Lütfizadənin həyata geri qaytarmaqını istəyər. Məsəl üçün. Anladın mı? Belə bir şey. Bəli, gözəl, hamının qaynanası olan Cənnət xanım, yəni məsələ Nəşibə xanım. Ha, siz nədənsə ancaq mədəniyyət sahəsində toxundunuz. Amma firin sonunda Eldarla bərabər biz öz fikrimizi kisəsləndirəcəyik. Başlayaq. Başlayaq. Diqqətli olun, qardaş. Adınız nədir, ay xanım? Nurani. Nurani, təşəkkür. Nurani'də A hərfi var. Yoxdur. Nurani, qardaş. Yox, A hərfi yoxdur Nurani. Belə güclü ad tapma. Bəli. Belə A hərfi olmaz. Çox çətin, çox çətin ad idi. Necə öldürəcəksən? İşgəncə verə də öldürəcəksən, yoxsa xıp öldürəcəksən? Yox, bilmirəm. Təşəkkürlər. 596-7104, əlimizdə belə bir imkan olsa, hansı tanımın şəxsi həyata geri qaytarardınız? Bizim günahımız nədir? Valla, Nurani tapdıq adamı, Nurani. Orada A hərfi var. Bir saat gözəl gəldiniz, amma axırda Nurani ilə... Nərmin deyil, Nurani o hərfində A var axı, əziz dostlar. Səidə deyil. Bəli, A hərfinə istifadə eləmirsiniz. Nisə deyil. Bəli, A hərfinə istifadə eləmirsiniz, 50 saniyədən geç cavab vermirsiniz. Elnur deyil. 3 saniyədən geç cavab vermirsiniz, bir sözü bir dəfə deyirsiniz, 50 saniyəsində isə A hərfinə istifadə eləmirsiniz. Alo. Məni bir rəştirin də məllim. Bir məllim, efirdəyə, ay məllim. Hara dönginəmsiniz? Bələdiyə dönginəmsiniz, yoxsa hara? Radio. Kimlə danışırıq? Aktyor Elman Təfəkkiloğlu. Elman Təfəkkiloğlu aktyor. Bəli. Xoş eşitdik. O bayaqları siz sual verdiniz, kimi qaytarmaq. Hə? Bəli, o sualı sizə də veririk. Bəli, mən böyük məmuliyyətlə, ümumi bir edərə
Ruhu şad olsun. Ruhu şad olsun. Al başkan. Oynamak istəmirəm. Təşəkkürlər. Sıra sizdədir. 596-71-0 dedaktivdir. Əlinizdə belə bir imkan olsaydı həyata hansı tanınmış şəxsi geri qaytara bilərsiniz? Qaytarardınız. Alo. Necə? Nə dediniz? Vallahi yox bilmədim ki. Başa düşmədi Cəbra bəy. Nə idi? Nə? Ay Cəbra bəy, hətta kimi geri qaytarardınız əlimizdə belə bir imkan olsaydı? Cəbrayil bəy, gəlin tələsmədən danışaq, biz sizi anlaya bilmirik, çox sürətdən danışırsınız. Stribincir qoşurlar sanki sizə. Qardaş, deyin görək, əlinizdə belə bir imkan olsaydı, hansı tanınmış şəxsi həyata geri qaytarardınız? Lütfüzadəni. Kimi? Lütfüzadəni. Lütfüzadə, bəli, böyük şəxsi həyata olub, ruhu şad olsun, böyük alim. Başlayaq. Va, sanki o dönəm, mən yuxadır ki, mən siz demişəm. Necə? Yoxladıq, yoxladıq, yoxladıq və çox əfslər olsun. Başlayaq. Başlayaq, iki dəfə hə demişdiniz, başlayaq. Adınız nədir, qardaş? Həsən. Həsən bəy, necəsiz? Pis. Pis, niyə? Niyə? Kim? Pis ama işləmirəm. Hə, işləmədiyinizə görə pissiz. İşləmədiyinizə görə. Sahəviz nədir, ay Cəbrayil bəy? Həsən bəy. Hansı sahə üzrə işləyirsiniz? Peşəviz. Nə? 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 Maşın düzəldirsiniz. Maşın düzəldirsiniz. Maşın, bəli, A var orada. Təşəkkürlər. Yəni bu qədər... Cəbrayil, tez ayırmazdın. Tamam. Amma orada maşında A var. Hə. Mışın deyim ki, mışın deyim. Necə də A deməmişəm. Biz yani dikkatle izləyirik. Düzü veriş vaxtı ola bilər, fikrimizdən çıxa bilər. Amma var sistemi bizə təkrar olaraq. O boyda məbləğ o deyil, varı gətirmiş. Azərbaycan Premier Liqasında yoxdur, amma bizdə var. Bizdə var, bəli. Alo. Salam, qardaş. Salam, qardaş. Kimlə danışırıq? Famil. Famil? Bəli, bəli. Ay, Famil, yalnız radionun səsini al, mənim səsim eko verməsin. Buyurun. Famil. İkimiz bir yerdə dedik. Hansı şəxsi? Tanınmış şəxsi. Böyük şəxsi. Şaban. Şaban. Sualı ehtiyacıdır. Ehtiyacıdır. Uzatmayın. Kemal Sunal. Başlayar. Başlayar. Adınız nədir, qardaş? Başladıq. Nuri. Kim? Nuri. Ay, Nuri. Adımı kim qoyub? İkinci dəfə Nuri dedim. Özüm. Özünüz qoymuşsunuz. Özünüz öz adınızı qoymuşsunuz. Yəni, bu belə bir şey olur. Olar uçdu havaya. Olur. Teşekkürler. O olan demek istemedim de ama... Artık açıklarınızda. Artık geçti. Hayata hansı şəxsi, tanınmış şəxsi geri qaytarardınız? Instagram idmanda və 0552-8107 yazdan əsəl soru gəlçik. Bəli, əslində siz də öz fikirlərinizi bildirə bilərsiniz Instagram vasitəsilə. Ola bilər, yəni siz də fikir bildirin ki, kimi istəyərdiniz geri qayıtsın böyük şəxslərdən, böyük şəxsiyyətlərdən. Salam. Bizə böyük təsdiq. Salam, necəsiz? Zəngimiz var qəbul edək. Barsa, Barsa ilə işin olmasın. Bunu Gülay yazıb, zəng etməmişdən qabaq. Elnur hanı, Elnur demirəm hardadır. Mən Real Madridə həyata geri qaytarmaq istəyərdim. Çünki o ölmüş komandadır. Olsun. Mən əslində mən tam əksinə deyərdim. Mən Barselonanın geri qayıtmağını istəyərdim. Axşamınız xeyir, Şamaxıdan salamlar. İmadil. Salamlar. Yoxsa İmadildir, də biz. Gözəl Şamaxı. Salamlayıram. Çox gözəl yerlərdir. Qarı bir yer var, orada çox olmaq istəyirəm, ha? Pirqulu deyirlər. Bəli, bəli, məşhur. Əla yer. İstirahət zonasıdır, bəli. Çox gözəl yerdir. Qarlı, özü bu ərəfələrdə qardır. Bəli. 4-cü gün 20 dərəcə isti olacaq paytaxtda. Bazar gününə də qar deyiblər. Alo. Alo. Salam. Əleyküm və salam, axşamınız xeyir. Axşam. Bu şaqraq səs kimə məxsusdur? Nətərsiz? Sağ olun. Kimlə danışırıq? Yəni tanıyacaqsan. Tanıyacaq. Müəllimə. Düzün müəllimə. Ha. Nə müəllimə? Nətərsən oğlum. Sağ olun. Siz necəsiz? Sağ olun. Şükür Allah. Mənim məktəbdə müəlliməm olur. Yəni görə xoşbəxtliyə bax, ya Rəbb. Necəsiz? Gördüm ki, oyun aparırsan. Dedim, görüm bu nə oyundur belə, bu maraqlarım məndə. Bu radar yarışıdır. 50 saniyə ərzində söhbət edərkən A hərfindən qarşı tərəf istifadə eləmir. Bir sözü bir dəfə deyir, 3 saniyədə nə geç cavab vermir. Amma onu keçid anlamışdan öncə deyin görək bizə, hansı tanınmış şəxsi həyata geri qaytarmaq istəyərdik? Müəllimənin adını bilmək istəyərdik. Bülbül. Bülbül müəllimə. Hı-hı. Bəli.
Sualımıza cavab. Aha, hansı tanınmış şəxsi həyata geri qaytarmaq istəyərdiniz? Kimi? Mənim bir müəlliməm var idi, Mübarək müəllimə. Ya biz tanınmış şəxslərdən danışırıq. Tanınmış şəxs. Allahdan rəhmət diləyirik. Amma tanınmış şəxslərdən. Tanınmış. Məşhur. Bu idmançı da ola bilər, müğənni də ola bilər, dövlət xadimi də ola bilər, alim də ola bilər və s. və s. Nəsibə. Nəsibə Zeynalova. Nəsibə Zeynalova. Aktrisamız, rəhmət olsun Allah. Allah, hə, Allah rəhmət eləsin. Başlayalım yarışa. Buyur. Ha, hərflərlə sual eləmirsiniz. 3 saniyədə gec cavab vermirsiniz. Bir sözü bir dəfə deyirsiniz. Axşamınız xeyirli olsun. Başladıq. Xeyirli olsun. Necəsiz? Çox gec oldu cavab. Çox gec oldu çox cavab. Minnətdarıq 596-7104. Bəli, yəni tez. Tez saniyədən gec cavab vermirsiniz, bir sözü bir dəfə deyirsiniz və hərfinin 50 saniyə ərzində istifadə eləmişsiniz. Deyin görək, hansı tanınmış əsər bizə verir, mümkün olsa həyata qaytararız. Və bir daha sizdən xahiş edirik ki, bizə zəng vurasınız. Bəli. Xüsusən də Bülbül müəllimə. Əziz dostlar, sıra sizdədir. 596-7104, 051-542-8107, WhatsApp və İdman Instagram səhifəsi. Zəngimiz var, amma salam necəsiz? Mən Hüseyin Dəryanın qaytarardım. Bunu Fidan yazıb, o saxtan. Efirin sonunda həmkarımla birlikdə bir neçə saniyəlik bir nitqimiz olacaq. Nit dərkən, mövzu ilə bağlı bizim də fikirlərimiz olacaq. Alo. Alo. Salam. Alo. Kimlə danışırıq? İdris bəy. Deyin görə, həyata əlvizə bir imkan olsa, hansı tanımlı şəxsi geri qaytarardınız? Nizami Rəmzi. Allah rəhmət eləsin. Allah nə rəhmət. Başlayaq. Ucadan danışın. Axşamınız xeyir, qardaş. Adınız nə idi? Təşəkkürlər. Axşamınız xeyir, təşəkkürlər. Yaxşı sən izləyirdin. Məsələn, mən özüm keçəcək dedim üstünə. Sıra sizdədir, 596-7104. Diqqət, diqqət. 50 saniyə ərzində A hərfindən istifadə eləməyin. Bir sözü bir dəfə deyin, 3 saniyədən də geç cavab verməyin, əziz dostlar. Bəli, dəfələrlə Anar bunu təkrarlayır. Lakin, tərbiyə olmur. Bəli, bəzən diqqət yetirmirik buna. A hərfindən bir dəfə istifadə, A hərfindən istifadə etmirik. Hı-hı. 50 saniyə ərzində Hı-hı. bir sözü 2 dəfə deyirik. Hı-hı. Və zəngimiz də var. Bir sözü 2 dəfə, bir dəfə. Bir dəfə deyirik, danışıq üzr istəyirəm. Başlayaq. Alo. Alo. Salam. Söhbətimiz yarım çıx qaldı bizim. Salam. Axşamınız xeyir bir daha. Ki, müəllimə. Bəli, bəli. Buyurun, siz məğlub oldunuz. O yüzden bizim xəttdən ayrıldılar sizə. O yüzden. Elə mi? Bəli, bəli. Məğlub oldunuz. Teşekkürler. 596-7104. Sıra sizdədir. 3 saniyədən gec cavab vermirsiniz. Bir sözü bir dəfə deyirsiniz. 50 saniyə ərzində isə A hərfinə istifadə eləməyin. 596-7104 əziz dostlar. İdmanda Instagram 051-542-8107 WhatsApp nömrəmiz. Ölkənizdən və bölgənizdən asılı olmayaraq bizi www.spacefm.az saytından dinləyə bilərsiniz. İdmanda 104 FM YouTube kanalına hesabını olub verişləri oradan izləyə bilərsiniz. Bəli, 596-7104-də zəng vuraraq bizimlə yarışmada iştirak edə bilərsiniz və xahişimiz odur ki, biraz diqqətli olsun bizim prodüserimiz və bəli. Ondan da əlavə sizdən xahiş edirik, məğlub olduqsa digər şəxslərin vaxtından girməyək. Bəli, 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 bəli. Bəli. Biz ədəllərdən danışırdıq. City-də Sterling zədələndi. Sterling. Bəxti gətirdi. Real nə deyəcək, Realın bəxti gətirdi. Real... Zaten City o City deyil. İndi Şampionlar Liqası performansını görməmişəm, deyə bilmərəm. Razıyam mən sənən. Artıq, yəni, İngiltərədə yəni, o deyil. City keçən il ondan qabaqçı vəziyyətdə deyil. Alo. Salam. Salam. Kimlə danışırıq? Ülvidir, Abdiyev Ülvi. Ülvi bən necəsiz? Nə ilə məşğuldur Ülvi? Kimdi? Ay Ülvi, əlində belə bir imkan olsaydı, hansı tanınmış şəxsi həyata geri qaytarardın? Mən Məmməd Əmir Rəsulzadəni istəyərdim. Bu cavabı gözləyirdim. Allahdan rəhmət diləyirik. Məkanı cənnət olsun. Və Azərbaycan Xalq Cümhuriyyətinin banisi. Bəli. Ay qardaş. Bəli. Radar. Radar nədir? Yarışımızda 50 saniyə ərzində A hərfinə istifadə eləmirsiniz, bir sözü bir dəfə deyirsiniz, 3 saniyədən geç cavab vermirsiniz. Qalib olsanız restoranına kupon sizin olacaq. Hansı restoran? No Bahar. Seçim eləyirik. Belə bir restoranınıza getirirəm. Qardaş, No Bahar restoran, səviyyəli restorandır, qorxma. Bir dəfə olmuşam, çox gözəl yer. Əvvəl salam, onda bəli. Gəl bu kuponu bu dəfə pulsuz qazan. Problem yoxdur. Getdik. Necə? Amma təhsil. Niyə? Yeah, yeah. İnsan gərək həmişə optimist olar. Bəli, pesimist yanaşmayın. Başlayaq. Başlayaq.
Ay qardaş, axşamınız xeyir. Təşəkkür. İşlər necə gedir? Heyf, bu dəfə alınmadı. Sıra sizdədir. 596-71-04 aktiv dəyərli saniyə ərzində hərfinə istifadə edəmişsiniz. 3 saniyədən geç cavab vermişsiniz. Bir sözü bir dəfə deyirsiniz. Mən bunu tez-tez təkrarlayıram ki, növbəti dinləyicilər üçün anlayışlı olsun. 596-71-04 zəng vurarlar. Bizimlə bu yarışmada yenidən təkrar ola bilər. Dinləyicilərimiz olsun, qoşulsunlar. Və zəngimiz var. Əlbizdə belə bir imkan olsa, hansı tanımış şəxsiyyətə geri qaytarardınız? Nədir? Buyurun. Alo. Axşamınız xeyir. İqram bəy, mən getdim səs yazmaya baxdım. Siz zaten orada belə sözünü iki dəfə demişsiniz. Belə elə belə. Yox, belə yox. Mən özüm qulaqsa. O A demişim orada, düzdür. Aha. Düzdür. Mən bir şey demirəm ki. Tamam. Var, var. Görürsünüz, çempionatımızda yoxdur, amma bizdə var. Mən sizə alqışlayıram. Xeyli, xeyli xərç etmiş. Bəli. Milyondan çox pulumuz çıxır. Bəli, də görürsünüz yəni. O yüzdən biz oraya təyin edəcəyik. Çox maraqlı bir mövzu qoymuşsunuz. Aha, buyurun. Teşekkür. Bəli, dinləyirəm sizi. Kimi qaytaraq həyata? Kimi qaytarardınız? İstəyərdim böyük xeyriyyəçi Zinatın təqdimi. Ooo, möhtəşəm. Alqışa layiq. Mən dinləyicilərin hər birinin fikrinə böyük hörmətlə yanaşıram. Sadəcə bu cümləm onların fikirlərində də dəyişiklik olmasın. Düzdür, Kamal Sunal və sər vəlaxır deyilər aktyorlarımız, incəsədə onlar. O, əlbəttə ki. Amma təbii ki, fərqli sayda da fikirlər də gələ bilər. Ola bilər, təbii ki. Yox, ola bilər, ola bilər. Ola bilər, ola bilər. Ola bilər, ola bilər. Dahi incəsənə də adamlarını deyə bilərdim. Hacı Zeynəlabdın tabi. Ola bilər. Bəli, çoxdur, əlbəttə çoxdur. Əlbəttə ki, hər hənin öz fikri var. Vacib deyil ki, incəsənətdən olsun. Vacib deyil, aktyor olsun. Bəli. Başlayaq. Üzərdən istəyirdim, siz demişdiniz ona. Aha. Siz dediniz ona. Başlayaq. Bəli, başlayaq. Diqqətli olaq. Var, başladıq. Qardaş, kimi həyata geri qaytarmaq istəyərdiniz? Əzizləri. Hansı əzizləri? Birinin adını çəkin. Nənəvizi. Nənəviz məşhur insandır. Bəli. Ha, nəçi olub nənəviz? Peşəsi nə olub? Geoloq. Haradasınız? Evdə. Nə yemişsiniz axşama? Düşbərə. Kitab oxumaqla arabız necədir? Pis deyil. Hansı əsəri oxumuz axırıcəbə? Bilmirəm. İkram bəy. Eşidirəm. Yaxşı, neçə yaşımız var? 50. Övlad var. Çox gec oldu. Son saniyələrdə. Çox gec oldu. Sıra sizdədir. 3 saniyənin tamamında biz dinləyicilər ayıracaq. Niyə görə? Çünki vaxtımızı azaltmışıq. 1 dəqiqə 50 saniyə eləmişik. Bəli. Ona görə də 3 olan kimi avtomatik uduruz. Bəli, vaxta səmərəli istifadə etmək lazımdır. Zaten o vaxt azdır. Siz gec cavab verirsiniz, zaten orada vaxt tükənir. Bəli. Kifayət qədər vaxtımız gedir. Siz isə 596-71-04 zəng vuraraq bizimlə radar yarışmasında iştirak edə bilərsiniz. Və sualımız isə hansı böyük şəxsiyyəti və ya peşəsindən asılı olmayaraq. Tanınmış şəxsiyyəti. Həyata geri qaytaraq. Bəli, bu xeyriyyəçi də ola bilər. Bu siyasiyyəçi də ola bilər. Alim də ola bilər. Alim də ola bilər. Müğənni də ola bilər. Aktyor da ola bilər. Bəli, istənilən peşənin və yaxud da hər hansı bir siyasiyyəçi də ola bilər. Bəli. Ola bilər. Ola bilər, bəli, ola bilər. Yəni, sualımız belədir. 596-71-04-də zəng vura bilərsiniz. 051-542-8107 WhatsApp, idmanlı İnstagrama da yazılar, oxuyacaq. Alo. Salam, müəllim, axşamınız xeyir olsun. Salam, müəllim, kimlə danışırıq? Hacı bəy, hansı tanımış şəxsiyyətə geri qaytarmaq istəyərdiniz? Mücəhər Bakırov. Başlayaq. Başlayaq. Axşamınız xeyir, qardaş. Xeyirli olsun. Adınız nədir? Əkbər. Yaşımız neçə idi? 55. Ha tərəfdəsiz? Əhməllidə. Hansı bürcüdür bizdə? Nə oldu? Bürcümüz. Bürcümüz Əkizlər. Hansı rayondansınız? Dəvəçi. Hansı ildənik? Axı dəvəçi adını dəyişib, nə olub onun adı? Dəvəçinin adı dəyişib. Əla saldı. Dəyişib, mən bilmirəm. Bilmirsiniz. Mən bilmirəm. Bəli. Ay, acı bəy. Hansı ildəyik? Bəli. İkinci bəliydi bu, kifayət edirdi. Mən ona işarə edəmişdim. Təşəkkürlər. Mən də ilin dağız etmişmiş. Görüm axıra, buyurcu il, axır sayasa gedəcəyik. Dəvəçi şabran olub, anı da ala bilmədik, amma bəlini aldıq.
Demədi, bəli, demədi. Sıra sizdədir. 5-6-7-5-0-4 50 saniyəsində ahirinə istifadə eləmirsiniz. 3 saniyədən gec cavab vermirsiniz. Bir sözü bir dəfə deyirsiniz. Eyni zamanda hansı tanımış şəxsi, böyük şəxsi həyata geri qaytarmaq istəyərdiniz? Bizə bir imkan olsaydı. 051-542-8107 isə bizim WhatsApp-ımızdır. WhatsApp-a yaza bilərsiniz, necə ki bunu bəhruz edib. Salam, axşamınız xeyir, cənablar, necəsiz? Mən İslam Rizayevi qaytarardım. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Çox sağ ol, biz yaxşıq, yaxşı olasan. Bəhruzdan da yarışmağını xahiş edirik. Buyursun. Bəli, bunun üçün 596-71-04-4 fevral həftənin ikinci günü de, əziz dostlar. Və hər kəsə uğurlar. Və daha bir itki, Kylian Trippier. Atletico'nun müdafiəçisi, sağ cinah müdafiəçisidir. Liverpool'la oyunda oynamaya bilər. Hətta ya, ilk görüşü buraxacaq. Mən bir şey deyim mi? Liverpool ikinci heyəti ilə Atletico'nu keçər. Bəli, müqayisədə haradasa fikirlərlə razıyam. Atletico nə qədər qapalı oynasa da Liverpool artıq Liverpool'dur. Son 2 ilin Liverpool'udur. Çox çətindir. Alo. Salam xanım. Kimlə danışırıq? Ülker xanımdır. Ülker, hoş geldiniz. Anar Bey, ben sizi de İrdar Bey'i de salamlıyorum. Aleyküm selam. Bir de akşamınız hayırlı. Akşamınız hayırlı. Çok sizinle görüşmedik, salamlaşmadım. Bəli, bəli. Şimdiden geleyim, hava hava tutun. Niye yığmırdınız bəs? Fikirləşdim ki... Tez olmasın, ha? Biz bu səsi eşitmək istəyir, axı. Bəli. Çok teşekkür ederim. Teşekkürler. Anar Bey, ben belə fikirləşdim ki... Məncə, demək, bəşəriyyəti Allah'ın kəlamlarıyla nur bəxş eləyən... Gözəl sevgili Peyğəmbərimiz Muhammed Aleyhisselamı yəni qaytarmaq istəyərdim. Və Allah cəmi cümləmizi bu gözəl Peyğəmbərimizin ümmətindən qərar versin. Amin inşallah. Və deyim sizə ki, bütün Peyğəmbərlərimiz, yəni Allahın seçdiyi o gözəl insanlar hər bir bəşər evladına nümunə olmuşlar. Bugün belə insanlara doğrudan da böyük ehtiyac var. Bəzi aparıcılar kimi belə süni saxta şeylər etməyəcəm, amma inan sən mədəmə tüklərim biz bir oldu. Həqiqətən mənə də təsirli oldu. Yeah. Sözüm söz bitti, bitti, bitti. Bütün işıqlı insanlara doğrudan da böyük ehtiyac var. Mən həmişə deyirəm ki... Xilaskar lazımdır. Hmm. Bəli, doğrudan. Bəşəriyyəti xilas edən lazımdır. Hmm. Lazımdır, bəli. Düz deyirsiniz. Cavab çox ağır oldu. Bir öz özünə hər gün deyim mən gərək. Allah varkən bəndələrə sığınmır. Ən gözəl o, yalnız odur ayrək. Allah varkən bəndələrə sığınmır. Yaxşının da bizim dönəmizi var. Boş, çuval tək. Açıq qalanan. Qapısı var, qapısı var, qapısı var. Hamı da sən gedib o sözü deyəcək ki, mən kupon verim. Sözü var. Allah varkən bəndələrə yaxınları ögey gördüm dünyada. İnsanoğlu sözgəl bəşər olsa da, Allah varkən bəndələrə sığınma. Boş şeylərlə qarışdırma fikrini. Gecə gündüz bol bol elə zikrini. Təşəkkürlər, minnətdarıq, çox minnətdarıq. Var olun. Yox, narahat olun. Biz sizə yarışmayacağız. Biz yarışmayacağız. Təşəkkürlər, minnətdarıq. Təşəkkürlər, çox sağ olun. Var Allah sizi var eləsin. Çox sağ olun. Belə mükəmməl cavabla yarışmaq mı olar ya Rəbbim? Mümkün. Təşəkkürlər. Aşağı düzdür. Yəni fikirləşirdim ki, ümumiyyətlə veriş başlamamışdan da hansısa bir cavab olacaq. Hmm. Amma o elə bir cavab olacaq ki, belə deyək də, hazır ki vəziyyəti belə deyək paramparça edəcək. Amma bəzi dinləyicilər də təkrarçılığa yol verməsin. Yox, təkrarçılıq olmasın, xahiş edirəm. Yəni, məncə bu bitdi də. Zaten bu fikri söyləyənlər əvvəlcədən zəngib söyləyə bilər. Bəli. Amma bu demək deyil ki, biz fikrə əsaslanıb yarış etmirik. Xeyr, yarışımız öz yerində dəyişir. Çox sağ olsun Ülker xanım. Şey söylədiyinə görə biz o xanımı çox yormaq istəmədik. Bəli. Çox sağ olsun. 596-71-0-dır da aktivdir. 051-542-81-0-idir. WhatsApp, idmanlı Instagram səhifəsi hansı tanınmış şəxsi, hansı böyük şəxsi həyata geri qaytarmaq istəyərdiniz, əziz dostlar? Və radarı yarışı 50 saniyəriz. Daha arifinə istifadə eləmirsiniz. 3 saniyədən gecə cavab vermirsiniz. Bir sözü yalnız bir dəfə deyirsiniz. Bəhruz isə bizim təklifimizə cavab verdi. Mən radardan qorxuram. Gözləyirəm nə vaxt yeni yarışma olsun, mən də yarışam. Niyə qorxursan? Qardaş, zaten radar yarışında məğlub olanlar cərmələndir. Bəlkə də çox radara düşüb. Ola bilər. Amma cərmə elə söyədi, əməli başda imkanlı olardı. Ha, bəlkə radar. Də dəyişən olar. Radarda məğlub olanlar 50 manat cərmələnəcək. 50 manat çoxdur.
35 manat. İndiki radarların məbləği çoxdur. Gəl onda bir seçim olmasa 10 manat eləyir. 10 manat var mı Cəlmə? Məncə var. 5 manat var 10 manat. 5 manatı 5 manat eləyir. Olar. Təbii ki zarafat. Təbii zarafatdır. Qətiyyən bu belə ola bilməz. Baxmayaraq ki biz böyük vəsait xərcləyib radarı var gətirmişik. Heç bu da varın pulu çıxardıq da. Belə yesib çıxarmayız. Bankroda çəkəcək və belə iş bağlanacaq. Əbə bu sadəcə sizin üçündür. Bəli. 590 biz hər şey edəcək. Tək varımız olsun. 596-71-0-da hansı tanınmış şəxs, hansı böyük şəxsi həyata geri qaytarmaq istəyərdiniz? Radar yarışı 50 saniyə ərzində arifini istifadə edəmiyin, 3 saniyədən geç cavab verməyin. Bir sözü bir dəfə deyin. Həftənə şəmək gün saat 20.30-da Anarla Görüş layihəsində Ramin Abranla birlikdəyik. FM 104-də dinləyə bilərsiniz. 596-71-0-4-də zəng vuraraq bizimlə yarışmada iştirak edə bilərsiniz. Hal-hazırda Instagram vasitəsilə də izləyirlər. İzləyən şəxslərə öz salamlarımızı göndərir. WhatsApp-ımız da 051-542-8107. Bəli. WhatsApp-da yazan şəxslər, Instagram-da izləyənlər, siz də yarışa bilərsiniz. Niyə də yarışmayasınız? Hətta fikirlərinizi burada da yaza bilərsiniz. Necə ki, Bəhruz radardan qorxurdu. Bəli. Bəlkə də çox düşüb radara ona görə. Yəqin ki. Köroğlu Rəhimov küçəsi 3A səhər saat 12-dən axşam 22-ə kimi xidmət göstərir. 200 sayılı məktəbin yanı Novbahar. Azərbaycan mətbəxinin ən ləzzətli təamlarını sizə təqdim edirik. Bizə zəng edib sifariş edə bilərsiniz. Yeməklər evinizə gələcək. Həftənin 6 günü saat 20-dən 23-ə kimi ora getsəz, Space İdmanı adını versəz, 15% indirim qazanacaqsınız. Yüksək səviyyədə xidmət, ləzzətli təamlar, güləz əməkdaşlar və gözəl məkan. Novbahardan bir yolunuzu salın. İkinci dəfə özünüz getmək istəyəcəksiniz. Tanımamışdınız səhmi mekanı, tanıyıb dostlarınıza da məsləhət görəcəksiniz. Çünki qiymətlərimiz çox amma çox münasibdir. Həqiqətən dostlar, münasib olmağı ilə yanaşı da çox dadlı yeməkləri var. Çox dadlıdır. No, bahar kebabının dadı damağımda qalıb. Alo. Alo. Salam. Salam. Biz telefona yaxın danışa zəhmət olmasa. 72 yaşlı. Bəli, bəli. Bir az telefona yaxın gələ bilərsiniz, telefon dəstəyinə. Bəli, bəli. Ay, nə gözəl. Adınız nədir? Adım Əsli xanımdır. Əsli xanım, necəsiniz? Çox sağ olun. Mən çox sevinirəm. Hər zaman sizi izləyirəm. Adamın könlü açılır. Minnətdar. Allah sizi var edəsən. Minnətdarım. Nənə qurban sən. Mən istəyərdim dünyada tanınmış bizim dahi, yəni siyasətçi keçmiş əziz Prezidentimiz Heydər Əliyevi qaytarardım. Allah nə rəhmət edirik. Cənnət yeri olsun, qəbri nurla dolsun. Amin. Amin. Və yarışmaq olar mı? Yəni, yarışaq mı sizlə? İstəyirsiniz mi yarışmaq? Ya sadəcə fikir bildirmək istəyiriz mövzuya? Yarışmaq da olar fikir mövzusu da mən... Gəlin biz sizə əziyyət verməyə. Olar mı? Əziyyət verməyəsiniz. Təşəkkürlər, minnətdarım. 596-71-04 elə... 72 yaş. Hə, yəni... Amma 72 yaş vermək olmazdı. Valla, 60 yaş. Bəli, 60, 70, maşallah. Maşallah. Səsində də bir kübarlıq var idi, fikirlədinmi? Həqiqətən. Adlı içəliyi var idi səsində. Həqiqətən. Zəngimiz var, qəbul edəcəyik. Alo. Ürəyimdən gələnləri oxudum. Hə? Salam, bəlkə kimlə danışırıq? Tural. Tural, necəsiz, ay Tural? Sağ ol, Allah kimi. Bu toyu Allah xoşbəxt eləsin, bu toyu Allah xoşbəxt eləsin. Bəylə, gəlin mərasimin mərkəzinə dəvət edirəm. Qardaş, yanımıza kirayız, ön səslərimizdə tamada kimi istəyirəm özünü. Eyfonu biraz alın. Sağ ol, Tural. Eyfonu verirəm. Hə, qardaş, adınız Tural. Tural, nəyə məşğulsunuz? Mən satışdaşdır. Nə satırsınız? Həyata kimi geri qaytarmaq istəyərdiniz, əgər bizə belə bir imkan olsaydı, hansı tanınmış böyük şəxsi? Böyük şəxsiyyətlərdən. Böyük şəxsiyyətlərdən? Tanınmış. Yəni, dünyavi yoxsa da... Dünyasını dəyişmiş Azərbaycan da ola bilər, ya da fərqi yoxdur, yox. Deyə bilərsiniz. Azərbaycan, Türk olabilir. Kim? Zeynəladın Tağıyev. Bəli. Yarışaq? Buyurun. 50 saniyəsində arifini istifadə eləmirsiniz, 3 saniyədən gec cavabı vermirsiniz, bir sözü bir dəfə deyirsiniz, başlayalım. Başladıq. Qardaş, adınızı alaq. Əli. Əli, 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 Əli. Kim kömək edir sizə? Kim idi o? Dostumdur, dostum. Təşəkkürlər, narahat olma. Bir dastan üç quş vurdu. Əli elə bildi ki... Dostum adına getdi. Nə idi dinləyəcək? Tural. Tural.
Tural fikirləşdi ki, bəlkə də yarışda deyilik. Artıq biz başladıq dedinizsə, istənilən anda, istənilən istiqamətdən hədəfə yaxınlaşmağa çalışa bilərik. Ona görə də siz ehtiyatlı olun, müdafiə olmalısınız. 051-542 Azərbaycan futbolu kimi müdafiə olunmayın. 051-542-8107 İdman İnstagram səhifəsi 596-7504 yoxsa 10-0-ı zırcaqsınız. Axı biz ölgəşmişik 10-0-lara, 8-0-lara. 596-7104 aktivdir xanımlar və cənablar. İdmanda İnstagram səhifəsi 051-542-8107 WhatsApp nömrəmiz. İdmanda 100 dəfəm YouTube kanalımız var, kanalımıza abunə ola bilərsiniz. Və də ən qirək hansı tanınmış şəxsə həyata geri qaytarmaq istəyərdiniz? Və radar yarışında da iştirak edin. Bəli, radar yarışında da iştirak edə bilərsiniz. Ayın 8-ci isə bizim müsahibə efirə gedəcək inşallah. Bəli. Ramin Nabranla. Ramin Nabranla. Ramin orada çox maraqlı fikirləri var. Mükəmməl cavablar verir. Həqiqətən, çox gözəl cavablar verir. Salamlayırıq buradan da. İnsan sevinir ki, qarşı tərəfə həm söhbəti, müsahib olduğu insan savadlı və gözəl danışa. Reallığı danışa. Ümumiyyətlə, Ramin indi belə tanıyırıq deyərdi. İdmandan dostudur deyərdi. İnsan olaraq çox səmimi, sadə insan, çox yaxşı insandır. Və təkəbbürlü deyil, ha, bax, onu deyim var. Əsas olan odur, yəni mənəmliyi yoxdur. Millətim, xalqım, cəmiyyət, insanlar və mən də o insanın içindəyəm. Hamı çəkmir özünü bu insan. Bəli. Hətta metroya girir, Azərbaycanda hansı bir məşhur metroya girir, show business nümayəndələri? Çox, yəni rahat, çox sadə. Heç kimi də qırmır, o yüzdə gəl şəkil çəkək, çəkək, gəl imza atımı çəkək, gəl görüşək, maaşımız. Çingiz necəsən? Çox sağ olun, hər şeyəm. Görürsünüz, tanıram. Ay Çingiz, hansı tanınmış şəxsi həyata geri qaytarmaq istəyərdiniz? Milli liderimiz Məmməd Əmrəsuzadə. Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Ya, zaten də böyük bir işlər görüb. Yəni, o qədər böyük bir işlər görüb ki, biz o şəxsi həyatın... Bəli, bir işlər görüb ki, biz... ayıb olar bizə nəsə söyləmək. Hər halda Allah inşallah ki, ruhu şad eləsin. Cənnətli olar inşallah. Bəli, başlayaq. Ay qardaş. Buyurun. Hardasan? Evdə. Tamayla xanım nə bişirib bu gün? Çox gecə oldu. Çox gecə oldu. O bir vaxta apardı. İkinci sual ehtiyac olmadı. Sizcə Barsanın problemi nədədir? Məşqçinin yetərsiz olmağı ya heyətin zəifliyi fikir bildirərdi zəhmət olmasa. Bunu Bəhruz yazır. Məşqçi. Bir məşqçi yeni gəlib. Yeni gəlib. Mən belə deyə bilərəm. Sadəcə bir sistem formalaşdırmalıdır. Məşqçi özünü göstərməlidir. İlk oyunlarda da düşmək lazım deyil üstünə ki, məşqçi belə deyil. Setin, Villarreal, Sevilla, Valencia kimi komandalarda baş məşqçi ola bilər. Amma Atletico, Barça, Real kimi komandalarda ola bilməz. Biraz bəli. Yəni, ikinci dərəcəli klubda işləyə bilərsən. Amma artıq yəni Barcelona, Real, Bavaria, Liverpool, yəni bu cür dünyanın göz önündə olan klubları idarə etmək çətin, çətin məsələdir. Alo. Axşamınız xeyir olsun, anadır. Salam bəy, kimlə danışırıq? İlham bəy. İlham, necəsiz? Sağ ol, əzizim, yaxşı olasınız. Biraz da telefon dəstəyinə gələsik, daha gözəl eşidir. Buyuruz, buyuruz. İlham bəy, kimi həyata əlimizdə imkan olsaydı, tanınmış şəxsi geri qaytarardı? Kim rəhmətli Gözəlxan Əliğavadi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Başlayaq. Başlayaq da, görüntü qədər anlayacaq. Başla, la, dur. Qardaş, başladıq, aşağımız xeyir. Gecəlik xeyir. Adın nə idi? Arif. Arif. Ay, qardaş, Arif. Ay, yoxdur. Aynən başlayır, ha. Arif. Sağ ol, əzizim, sağ ol. Sağ ol. Uduzanda da... Bəli, razılaşır. Ucumağı da bacarmaq lazım. 596, gedirik mi reklama? Barsa kimi olmaq lazımdır. Real kimi ucuzanda da cığallıq eləmək olmaz. Qol ofsaytdan oldu, sizi yıxdılar yerə, nə bir mahkum kömək elədi. Heç vaxt elə Real. Qorxdurlar axı futbolçuları yerə yıxılsın, sələlənsin. Modric həmişə göz qabağında olub. Hələ bir də Ramos da var idi. Ay qardaş, bir dəqiqə deyən görmüsən, kimdən danır? Hələ Marcelo da var idi. Kimi barmaqlı qatlaya bilərsən ki, uzanırdı yerə. Ramosumuz, Marcelo'muz, Modricimiz göz qabağında. Hələ Ronaldo'dan danışmıram. Çox sağ ol, çox gözəl fikirlər. Dəfələrcə simulyasiya eləyirdi. Çox sağ ol. Yəni Ronaldo artıq da 20 ildir simulyasiya eləmir. Bu burası. Mən sənə bir şey deyim də. Mən öz fikrimi deməyəcəm. Sənə cavab öz fikrim olaraq deməyəcəm. Mən böyük bir futbolçu, italyan futbolçu da Balotelli. Balotelli bir dənə gözə deyir, mən qızlarla futbol oynamaram. Yox, bu böyük. Aysa qız o təhqirdir. Əslində bu təhqirdir, amma kişi baxırsan ki, düz deyirlər.
Niye ya orada kızlık ne var ki? Yani. Ha düz değil de Ronaldo'ki de kendi yere serir özünü. Hayır sizden Real Barcelona. Kim yere serir özünü Barcelona'dan? Kim yere serir? Kardeş Barcelona hakkında değil. Ben Real hakkında dediğin demedim ki. E onun zekasında problem var. Var yok da akar var da. Yani bu meselen seslendirip. Alo. Yak zengimizi kabul et. Salam. Salam. Sabir Bey, hayata kimi geri getirmek istiyordunuz? Tamam, başlayalım. Adımız neydi? Ali. Neçə yaşımız var idi? 51. Ne ilə məşğulsuz? İstəmirəm. Harda yaşayırıq? Şəhərdə. A tərəfində. Bulvarda. Bulvarda, teşekkür. Var. Reklamlar.